Zeynəb Salamullah qardaşının cənazəsi üstündə ağlayır. Ravi deyir, Allaha and olsun, heç vaxt yadımdan çıxmaz. Əmir əl-Mömininin qızı Zeynəb, qardaşı İmam Hüseyn əleyhissalamın cənazəsi üstə ağlayırdı. Qəmli səslə və həsrətlə dolu qəlblə nalə edirdi. Ya Muhammədə! Ey mələklər salam göndərən böyük babam! Bu sənin Hüseynindir. Onu al qanına bulaşdırıblar və bədənini tikə-tikə eləyiblər. Bunlar isə sənin qızlarındır. Onları əsir eləyiblər. Mən bu zülümlərdən Allaha, Muhammed Mustafa'ya, Ali Murtaza'ya, Fatime-i Zehra'ya və Həmzə Seyyid-i Şühada'ya şikayət edirəm. Ya Muhammed, bu sənin Hüseynindir ki, Kərbəla torpağı üstündə çılpaq qalıb və səba küləyi toz torpağı onun üstünə tökür. Bu sənin Hüseynindir ki, zinazadələrin zülümləri ilə öldürüldü. Bugün cəddim Rəsulullah dünyadan gedən gündür. Ey Mühəmmədin əshabları, bunlar sizin Peyğəmbərin övladlarıdır. Onları əsir tutublar. Başqa rəvayətdə yazılıb ki, Zeynəb ərz etdi. Ya Muhammed, qızların əsir və oğlanların öldürüldülər. Səba küləyi toz torpağı onların cənazəsi üstünə tökür. Bu sənin Hüseynindir ki, onun başını daldan kəsib və əmmaməsini qarət eləyiblər. Atam fəda olsun o şəxsə ki, Aşura günü günorta çağı onun qoşununu qətlə yetirdilər. Atam fəda olsun o şəxsə ki, onun xeymələrini od vurub yandırdılar. Atam fəda olsun o şəxsə ki, bədənindəki yaralar, qılınc, ox və nizə yaraları heç vaxt sağalmaz. Atam fəda olsun o şəxsə ki, onun yolunda canımı fəda etmək istəyirəm. Atam fəda olsun o şəxsə ki, ürəyi qəm-qüssə ilə dolu dünyadan getdi. Atam fəda olsun o şəxsə ki, susuz dodaqlarla onu öldürdülər. Atam fəda olsun o şəxsə ki, babası Muhammed Mustafa Allahın peyğəmbəridir. Ravi deyir, Allaha and olsun, Zeynəb öz ağlar gözləri ilə bütün dost düşməni ağlatdı. Sonra Səkinə atasının cənazəsini qucaqladı. Ərəblərdən bir dəstəsi onu atasının cənazəsindən ayırdı. Ondan sonra Ömər İbn-i Səd nərə çəkdi. Kim Hüseynin cənazəsi üstündə at çapmağa hazırdır? Qoşunun arasında 10 nəfər bu işi öz öhdəsinə götürdülər. Həmin 10 nəfər aşağıdakılardan ibarətdir. İshaq İbn-i Hərbə, o İmam Hüseyn əleyhissalamın köynəyini oğurladı. Əxnəs İbn-i Mürsəd, Həkim İbn-i Tüfeyl Sümbəsi, Əmr İbn-i Səbih Seydavi, Rəca İbn-i Müngiz, Samim İbn-i Xəsmə Cəfi, Hafiz İbn-i Naim, Salih İbn-i Vəhəb Cəfi, Hani İbn-i Şəbz Həzrəmi, Əsid İbn-i Malik, Allah onların hamısına lənət eləsin. Onlar İmam Hüseyn əleyhissalamın mübarək cənazəsini atlarının dırnağı altında əzib, o həzrətin sinəsinin sümüklərini sındırdılar. Bu 10 nəfər Kufə şəhərinə gəlib İbn Ziyadın qarşısında durdular. İbn Ziyad dedi, siz kimsiniz? Dedilər, biz həmin adamlarıq ki, Hüseynin bədəni üstündə at çapıb onun sinəsinin sümüklərini sındırdıq. İbn Ziyad onlara etina eləməyib, kiçik bir mükafat verdi. Əbu Əmr Zahid deyir, həmin 10 nəfər haqqında maraqlandım, gördüm ki, onların hamısı zinadan əmələ gələnlərdir. Bu 10 nəfəri muxtar tutub, əl ayaqlarını dəmir mıxlarla yerə mismarlatdı. Sonra əmr etdi ki,
onlar cəhənnəmə vasil olana qədər üstlərində at çapsınlar.